Avqustun 10-u gündüz dağlıq ərazilərdə, 11-i, 12-si, 13-ündə isə bəzi yerlərdə fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Qeyd olunub ki, ayrı-ayrı yerlərdə Qarabağ və Şərqi Zəngəzur, Daşkəsən, Gədəbəy, Qazax, Gəncə, Balakənd, Şəki, Dağlıq, Şirvan, Quba, Qusar mərkəzi aranda leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Çaylarda sululuğun artacağı, Böyük və Kiçik Qafqazın bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var.